Azərbaycana gətirilən avtomobillərə qarşı yeni tələblərin tətbiqinə başlanıb. Bu dəfə söhbət müvəqqəti olaraq gətirilən maşınlardan gedir. Bu avtomobillərin sahiblərindən depozit və zamin tələb olunur. Amma yeni qaydalar heç də vətəndaşlar tərəfindən birmənalı qarşılanmayıb. Gürcüstanla sərhəddə yerləşən Qırmızı Körpü gömrük keçid məntəqəsindən xüsusi müxbirimiz Nəriman Hüseynovun reportajı. Gürcüstandan şəxsi avtomobili ilə Azərbaycana keçmək istəyənlər sərhəddə sürprizlə qarşılaşıblar. Yeni qaydaya görə onlardan avtomobili geri qaytaracağına dair zamin və ya depozit tələb olunub. Nəqliyyat vasitəsi geri qaydarkən həmin depozit də sahibinə qaytarılır. Vətəndaşlar deyir ki, hətta Avro 4 standartına cavab verən maşın sahiblərinə də eyni tələblər irəli sürülür. Bu isə qonşu ölkələrdə əsasən də Gürcüstanda yaşayan yarım milyondan artıq azərbaycanlının narazılığına səbəb olur. Keçmək istəyir Azərbaycana, keçə bilmədik. Depozit istəyirlər. Bax, bu maşın, gördüyün maşına 3500 dollar depozit istəyirlər. O da yoxdur. Yəni, hər kəs burada kreditin içində batıb gedir. Bir usta o lazımdır. Bütün Marlıoğlu xalqının, Gürcü xalqının hamısı etiraz edir. 3000 dollarlıq maşına 5000 dollar pul istəyir. Tələb olunan məbləğdə depozitə ödəməyə imkanı olmayan Gürcüstan nömrəli nəqliyyat vasitələrinin sahibləri avtomobillərini bu tərəfdə qoyaraq Azərbaycana keçməyə məcbur olur. Artıq son zamanlarda sərhədin Gürcüstan tərəfində bu cür sahibini gözləyən xeyli sayda avtomobillər görmək olur. Ölkəyə müvəqqəti gətirilən avtomobillərə qarşı bu tələbin irəli sürüləcəyini bir müddət əvvəl Dövlət Gömrük Komitəsinin sədri Aydın Əliyev demişdi. Onun sözlərinə görə əksər hallarda insanlar müvəqqəti gətirilmək adı ilə maşınları ölkəyə daxil edir, sonra isə ehtiyat hissələrini ayıraraq satır. Bunun qarşısını almaq üçün məhz bu üsul tətbiq olunub.